A ədədinin natural bölənlərinin sayı 108-ə bərabərdir. A ədədi neçə rəqəmli ədəddir? İlk öncə natural bölənlərinin sayını necə tapdığımızı xatırlayaq. Verilən ədədi sadə vuruqlarına ayıraraq, yəni burada 49 * 10^n verilmişdir. Sadə vuruqlarına ayırsaq, 49 = 7-nin kvadratı, onu isə 10 on üstü n isə, yəni 2 üstü n və 5 üstü m kimi göstərə bilərik. Hər bir e, müxtəlif olan sadə vuruğun qüvvətindəki ədədlərin üzərinə bir ə, əlavə edərək bir-birlərinə olan hasilini tapaq. Və bu bizə 108 verməlidir. Buradan alınır ki, 3 vurulsun n + 1-in kvadratı bərabərdir 108. Əgər 108-i 3-ə xəsar etsə, alınar ki n+1-in kvadratı bərabərdir 36. Deməli n+1 bərabərdir 6 olmalıdır. Buradan alırıq ki n bərabərdir 5-dir. n5 olarsa, a ədədi bərabərdir 49 * 10^5 şəklində yaza bilərik. Buradan da 49 və 10^5 dedikdə 5 ədəd sıfırın 49-dan sonra yazıldığını nəzərə, yazılacağını nəzərə alaraq Beş rəqəm burada, iki rəqəm də de buradadır. Deməli A ədədi 7 rəqəmli ədəddir. 7 rəqəmli